Kanalımıza müraciət edən Ramil Əhmədov qeyd edir ki, evində yemək yediyi zaman həyat yoldaşının tanımadığı bir şəxslə yazışdığını sezib. Daha sonra telefonu xanımın əlindən alıb və həmin an telefona zəng gəldiyini görüb. Telefonu açarkən isə qarşı tərəfdəki İlkin adlı şəxs Ramili söyməyə başlayıb. Bu hadisədən sonra evdən çıxıb gedən Ramil bildirir ki, İlkin adlı şəxs onun evində 2 gün qalıb və buna görə də qonşuları və həyat yoldaşının anası xanımla dalaşıb. Qeyd edək ki, qarşı tərəfin mövqeyini işıqlandırmaq üçün xanımın evinə getdik. Lakin xanım kamera qarşısına çıxmaqdan imtina edərək bildirdi ki, keçmiş həyat yoldaşının bildirdiyi iddialar qısqançlıq zəminində deyilir və yalandır. Onu da qeyd edək ki, kanal onun söylənilən fikirlərə görə heç bir məsuliyyət daşımır. Mən Əhmədov Ramil Lətifoğlu. Dedim, evdə oturub çörək yeyirdik. Bu momentdə gördüm yoldaşım telefondan oynayır, WhatsApp-da yazışır. Dedim ki, onu at yerə, yeməyi ye, sonra danış. Qaç dedi, yox, bir dəqiqə buna cavab verim ondan sonra. Mən ona bir də dedim ki, bu momentdə zəng gəldi, WhatsApp zəngi gəldi. Dedim, kimdir? Dedi ki, yenə həmin adamdır. Qız dedi. Dedim, indi həmin qızla indi yazışsın, sənə tər zəng eləyir ki. Aldım əlinə, baxdım, qız deyil, oğlandı. Danışdım oğlanla, danışmağına. Telefonda başladı söhünsat söyməyə. Yaxşı oğlan olsaydı, arvadın nömrəsi məndə nə gəlir? Mən bundan müqayisə elədim. Bir-iki yalan söhbətdir. Mənim nömrəm geyib ki, zabratda işlədiyi yerdən götürüb. Hə, zabratda ağlay çeyxi bu. Yeri var idi, satış yeri, orada işləyirdi. Aldım, gördüm, yox. Bugün telefonda yazışmalar da var, nə bilim, əxlaqlı, tərbiyyəçi şəkilləri də var, oğlana göndərib, oğlanla WhatsApp yazışı da var. Aldım əlinə telefonu, ondan sonra evi verdim, onlara müqayisəmiz bax buradan başladı. Evi verdim, mən evdən çıxdım. Çıxdım, dedim ki, bax bu evi verirəm sənə, lütfü məndən əl çək. Nə dedim, köməkliyim lazımdır, gücüm çatacaq, 30-40-50 verəcəm. Danışdıq telefonda, de, razılaşdı o. Hazır iyul ayında. Yəni 2020-nin iyul ayında. Həmişə də nəyə gücüm çatırdı, çağırdım uşağa 40 manat, 50 manat, 30 manat, 50... nəyə gücüm çatırdı. Özüm 240 manat maaş alıram, dost iş mərkəzində işləyirəm. Gözdən də əliləm, 3-cü qrupu gözdən əliləm, 110 manatda belə alıram. Telefonların kreditləri yığılıb üstə, 140 manat özüm kvantitat qalıram. Bəli, vermişəm. Nəyə gücüm çatıb vermişəm, 30, 40, 50... Mən yalan deyərəm ki, aparıb 100 verirdim, 200 verirdim, 500 verirdim və onun yalancısı olaram. Nəyə gücüm çatıb da 40 manat, 50 manat. İstəyirəm hətta telefonu da alıb aparıb vermişəm. Deyib hətta şalvar istəyirəm alıb aparıb vermişəm. Mən daha bundan artıq nə gücüm çatıb, nə eləyə bilərəm ki? Hə, daha ata kim nə qədər, nəyə gücüm çatırdı verirdim. Bilmirdim, 2021-in ayın neçəsi idi? 16-sı, 18-i, hədə 16-sı günü mənə zəng gəlib. 5-ci gün idi. Dedilər Sabunçu rayonu məhkəməsindən. Gələ bilərsiniz 1-ci günü, 18-ci gün. Dedim, problem deyil, gələrim. Getmişəm, araşdırıram nə məsələdir. Deyilər, bəs səni sentyabr ayından verirlər məhkəməyə, boşanmışsınız. Aliment ödəməyibsiniz. Xəbərim olmayıb, nə mənə zəng gəlib, nə mənə xəbərdarlıq gəlib. Mətər olur ki, mənə boşayıbsınız, siz mənə aliment deyil, kəsibsiniz, kart da açılıb verilib kiməsə. Bəli, bəli, mən xəbərim olmayıb. Heç sənə xəbərim olmur, əlimdəki subutlarım da evdə əlimdə durur. Məhkəmədə orada heç sənə, mən anda çağıran icraçı olub. İcraçı da deyir ki, mənlikdə öl də, mən işimi icra edirəm. Sən aliment kəsilib, sən bunu ödəməlisin. 680 manat borç yazıblar, bir də maaşımın 50%-i. Yəni, xəbərim olmayıb da. Məndəki ödəniş nəyə gücüm çatıb eləmişəm də. Buna da iddia edir ki, yalan söhbəti, sən ona heç nə də verməmişsin. Uşağa vermişəm, mən uşağı gətirdim, uşağı qoymurlar axı, uşaq gəlsin desin ki, bəli, mənə gətirib pulu verib. Uşağa zəng edirəm, uşaqla danışıram, burası buraxmırlar onu. Məhkəmə şeyə buraxmırlar? Uşağı görüşdürməyə buraxmırlar. Sən görüşə bilmirsən uşaqla? Bu alimətdən qabağa gəldi, uşaq gəlib 1-2 gün qalı. Ya, mən bilmirdim, ya, mənə məhkəməyə verir. Mənə də heç deməyəmişdilər, heç anlayışım da yoxdur ki, mənə məhkəməyə verirlər. Rus danışığımız olmuşdu ki, mən nəyə gücüm çatacaq? Ay, bax, 40 manat, 50 manat, 60 manat verəcəm. Nə də ürək istəyər, deyər, alıb apararam. Yox, mən heç vaxt şübhələməmişim, nə də bilmirdim. Bilsəydim, elə o vaxtdan boşanardı. Bir də ki, mən onu özüm... Öz aramızda mənim uşaqlarım var deyəndə, dedim, dost var, qohum var, uşaqlarım bilməz. Öz aramızda, yəni dedim, bir abırçılıq olmasın da. Mən üst başı elədim ki, yəni ev eşi verdim, yəni heç kim bilməsin, ayıbdır. Uşaqlar var, qız var, oğlan var.
Bu da ev dedi ki, razılaştı. Sonra da ne ağlına necə elədirsə bilmirəm, veriblər mənə məhkəmi. Evi zadı vermişim ona, yani paltarımı götürüb evdən çıxmışam. Yox, barışılası iş deyil axı, bu barışılası əməl deyil. Yani mən bunu istəyirəm, yenidən araşdırılsın, yenidən öz yerinə qoyulsun. Belə şey olmur axı, adım. Gələ, mənim iştirakim olur orada. Orada mən gəlib qol çəkməliyəm. Mənim iştirakim olmadan bunlar məndən... Mənə maraq olan odur, maraq olmalıdır ki, bu mənə icazə, yəni xəbərim olmadan. Ya bu rüşvət alınıb, bu işi qoyulub da yerinə. Rüşvət alınmasa bu iş belə olar, olmaz, mümkün deyil. Rüşvətsə o kimdirsə, mən iddia edirəm, geri qaytarmalıdır. Təzdən, bu işə təzdən baxılmalıdır. Araşdırmışam, bəli, araşdırım, mən çıxandan sonra, mən evdən çıxandan sonra, iki gün sonra həmin oğlan gəlib o evdə yaşayıb. Sizin evdə? Bəli, həmin evdə gəlib yaşayıb. Siz evdən çıxandan sonra? Bəli, mən o evdən çıxandan sonra o həmin insan gəlib yaşayıb. Və bunun sizin uşağınızın gözün qabağında eləyib də bunu yəni? Bəli, onun gözün qabağında eləyib. Mən ona görə də istəyirəm bu iş itdi. Siz adam dediniz onu? Mən uşaq dedim. Uşaq dedi ki, həmin danışdıq adam gəldi bizə. Bəli, uşaq dedi, qonşu şikayət eləmişdi ki, gəlib hasarı qaldırıb, həyət görsənir deyini, pəncərədən həyət görsənir, hasarı qaldırıb. Onu söküblər belə, şikayət olunub qonşulardan, polislər gəlib söküb oranı. Bunların hamısını məhlə sübut eləyə bilər. Yaşayıb, sonra bir yaxınlarda uşaq gələndə deyir ki, ata, nənə ilə dalaşdı, oğlanın adı da İlkindir. Nənə dalaşdı İlkindən, o da çıxıb gedib evdən. Bəli, qonşuyuq. Qaynanınızdan qonşusuz? Bəli. Qaynanam qızından danışmır, onlarla nə qardaşı danışır, nə anası danışır. Deyir, mənə elə atdı, qızım yox. Vallahi, mən bilməmişəm. Çünki burada əlimdəki detallara baxanda yanvar ayından, detallar yanvar ayından görsənir. İndi ondan qabaq silinib-silinib bilmirsiniz? Ondan qabaqdakı bilmirəm, daha nə məsələdir. Bir telefonu uğratdı, mən təzə bu telefonu yanvarda alıb vermişəm ona. Hı. Həmin alınan vaxt müddətdən o yazılar hamısı durur orada. Bu, deyirəm, boynunu almırdı. Ümumiyyətlə boynunu almır? Heç də boynunu almırdı. Telefonu mən əlindən alıb, gedəndən sonra araşdırıb çıxartmışam. Fakt onun şəkilləri qardaşına da atmışam. Anasına da göstərmişəm onun şəkillərini. Yəni belə nətər olur, əxlaqı şəkillərini də, bədənin, lüt bədənin. Mənim xahişim icraçılardandır, bu işi düzgün aparsınlar. Mənim yəni, xəbərim olmadan, yəni mənə çağırılmadan, xəbərdarlıq olunmadan mənə nətər boşandırıblar. Mənə bir dənə maraqlı odur ki, mən orada mən ərcədə qol çəkməliyəm boşanmaya ay. Orada vaxt verilməlidir, 3 ay, 5 ay, 6 ay. Bu proseslər olmayandan sonra mənə nətər boşandırır, mənə şey yazıblar, aliment kəsiblər. Mən bunu bir dənə icraçılardan xahiş edirəm ki, Sabunçu rayon prokurorluğuna xahiş edirəm ki, mənim işimə təzədən baxılsın.